Ərzəm və xidmət bahən çox yezəm xidmət səbzim, böyük görüşəmli şairimiz Bulut Qara Sorlunundur. Cinə bəndə özümə cəsarəti verdim ki, bu şiirin üstünə bir ahəncə qoyam. Çox bir gözəl şiirdir, mən oxumaq əmin məni tutdu bilmirəm. Sizə də şahid həman əsəri qoyam, mütməninləmdəş olacaq. Mən Arazın adı ilə çox zamandır tanışam. Ən kiçik yaşlarımdan onu ravallamışam. Qoca babam nə vaxtkən boğazım ağrıyardı, Araz keçmişəm deyə boğazımı sığardı. Soruşardım, ay baba, Araz nədir keçmisən? Nə kimi şeydir o ki, suyundan da içmisən? Sualımdan babamın yaşarardı gözləri, üzünün çinlərində əvəllənərdi kədəri. Sonra da qardaşımın adını qoydular Araz, lakin onda da mənə aydın olmadı biraz. Bir gün Araz beşikdə yatıb bir qanan zaman, bu sözləri dinlədim anamın laylasından. Arazı ayırdılar, qumunun doyurdular, mən səndən ayrılmazdım, zülmünən ayırdılar. Lakin onda da mənə aydın olmalı bu.